diagnostikasında çoxlu genetik göstərişlər də var. Məsələn, xroniki əyyaşlar və onların övladları eyni dırnaq quruluşuna malik olurlar. Şəkər xəstəliyinə tutulan uşaqların da 60%-i eyni dırnaq quruluşunda olur. Bu demək deyil ki, nə vaxtsa bəzilərini əyyaşlıqdan, digərlərini şəkərli diabetdən müalicə etmək lazımdır. Lakin, belə genetik işarələrlə insanların xəstəliyinin irsi, yoxsa sonradan qazanılmış olduğunu öyrənmək mümkündür. Bu səbəbdən, hansısa simptomlar aydın görünürsə, həkimə müraciət etməyə gecikdirməyin. Rəngsiz dırnaqlar. Rəngsizləşmiş dırnaqlar diabet və ya qaraciyərin disfunksiyasının, həmçinin anemiya, siqaret çəkmək, orqanizmin ümumi vəziyyətin pis olduğunun əlaməti ola bilər. Bəzən dırnaqlara düzgün qulluq etmədikdə, yaxud keyfiyyətsiz dırnaq boyalarından istifadə edərkən də belə əlamətlərə rast gəlinir. Göyərmiş, bənövşəyiyə çalan, yaxud boz göy çalarlı rəng, ürək damar xəstəliklərindən, anadan gəlmə ürək qüsurundan, ürək fəaliyyətinin xroniki xəstəliklərindən xəbər verir. Belə insanlarda xroniki yorğunluq və tənginəfəslik özünü göstərir. Kövrək dırnaqlar. Dırnaqların kövrəkliyinin əsas səbəblərindən biri düzgün qulluq edilməməsi, o cümlədən düzgün kəsilməməsi, çeynəmə adəti, tez-tez süni dırnaq qoymaq, keyfiyyətsiz boyalardan istifadə etməkdir. Bundan əlavə orqanizmdə A, D, E, kalsium, selenium, silisium, sink və dəmir çatmadıqda da bu əlamətlərlə rastlaşmalı oluruq. Hamiləlik, əmzirmə, həmçinin klimaks kimi hormonal dəyişikliklər dövründə kövrəklik daha da arta bilər. Tireoksikoz, şəkərli diabet, anemiya, mədə-bağırsaq xəstəlikləri, stres də dırnaqların kövrəkliyinə səbəb ola bilər. Dırnaqların qalınlaşması. Bunun səbəbləri çoxdur. Göbələk xəstəlikləri, dırnaqların kifayət qədər qidalanmaması, dəri xəstəlikləri. Bəzən bərk zərbə dəydikdən sonra dırnaq qalınlaşmış şəkildə çıxa bilər. Lakin, əsası zədələnməyibsə, bu müvəqqətidir. Dırnaq plastikasının yenilənməsi zamanı problem özü həll olacaq. Qaşıq formasında dırnaqlar. Buna kolonixiya da deyirlər. Adətən dəmir çatışmazlığı nəticəsində yaralan anemiyadan olur. Belə hallarda qan analizi vermək tövsiyə olunur. Bundan başqa hemoxromatozun da əlaməti ola bilər. Bu, genetik defekt nəticəsində dəmirin mədə-bağırsaq traktında sorulmasının artması və orqanizmin toxumalarında toplanması ilə müşahidə olunan ağır, çoxsistemli xəstəlikdir. İnsan orqanizmində dəmir artığının ifraz olunmasının xüsusi mexanizmi olduğundan bu hal bir qayda olaraq qaraciyərin, mədə-altı vəzinin, ürəyin, hipofizin funksiyasının pozulmasına səbəb olur. Çöküntülü dırnaqlar. Dırnaqlarda kiçik çöküntülər insanlarda oynaqlarda iltihabi proseslərin başlandığının yaxud psoriozdan xəbər verir. Bəzən göbələk xəstəliklərinin, həmçinin saç tökülməsi xəstəliyinə səbəb olan bir avtoimmun nasazlığının da göstəricisi ola bilər. Dalğavari dırnaqlar. Daxili orqanların böyrək, qaraciyər, mədə-bağırsaq xəstəliklərindən xəbər verir. Bu, adətən düzgün qidalanma olmadıqda baş verir. Bundan başqa, kimyəvi terapiyadan keçdikdən, yaxud şəkərli diabet zamanı da eyni əlamətlər ortaya çıxır. Təbil çubuqları simptomu. Bəzən barmaqların ucuları şişir və quruluşca təbil çubuqlarını oxşayır. Ağciyər və ürək damar sisteminin pozulması, mədə-bağırsaq problemlərindən, siroz, mədə xorası, çöliak xəstəliyindən, o cümlədən limfoma, infeksion endokardit, ürək qüsuru və irsi xəstəliklər barmaqların belə şəkil almasına səbəb ola bilər. Ağız zolaqlar. Adətən bu zolaqlar böyrək, ürək damar sistemi və dayaq hərəkət aparatının işinin pozulması zamanı əmələ gəlir. Sonuncu halda dırnaqlarda ağız zolaqlardan əlavə qabarcıqlar və əziklər də olur. Bu hal adətən həzm sisteminin pozulması zamanı, orqanizm üçün vacib maddələr bağırsaqda sorulmayan zaman müşahidə olunur. Uzunlu qara xətt. Qara üfüqi xətlər və ya zolaqlar elmdə zolaqlı melanxiya adı ilə də tanınır. Bu, bəzən melanoma xərçənginin ağır forması barədə xəbər verə bilir. Bu səbəbdən həkimlə konsultasiya vacibdir. Dırnağın altında qəhvəyi və ya qırmızı damarcıqlar. Bu hal ayaqlarda da görünə bilər. Adətən ürək klapanlarının infeksiyası zamanı müşahidə olunur. Əlbəttə, travma nəticəsində də ola bilər. Bununla belə həkimə getməklə heç nə itirmirsiniz.